Bu həftə dünya birjalarında dollar aparıcı valyutalar qarşısında 1%-ə qədər dəyər itirib. Amerika Birləşmiş Ştatlarında yeni vergi islahatları ətrafında müzakirələrin artması maliyyə bazarlarında da öz əksini tapıb. Avronun məzənnəsi dollara nisbətən bahalaşmağa başlayıb. Maliyyə bazarlarında biz avronun dolların nisbətən məzənnəsi ilə tanış olduğumuz zaman burada 1 dolar 16.40, 1 dolar 16.50 səviyyələrin kimi bahalaşmanın şahidi oluruq. Burada önəmli səviyyə 1 dolar 16 sentdir. Qiymət bu səviyyənin üzərində qaldıqca, yəni bu səviyyənin üzərində gələcək günlər ərzində ticarət edilməyə davam edərsə, bağlaşma 1 dolar 17.60 səviyyələrinin kimi də davam edə bilər. Əks təqdirdə 1 dolar 15 sentə kimi ucuzlaşması proqnozları da aktual olaraq qalır. Dollar Türk lirəsi qarşısında da ucuzlaşıb. 3 lirə 90 kuruşdan aşağı ticarət olunan dolların məzənnəsi 3 lirə 81 kuruşa kimi də geriləyə bilər. Valyuta bazarında yaşananlar əlvan metallar bazarında qızılın bahalaşmasına təsir göstərib. Maliyyə bazarlarında cari həftə ərzində müşahidə olunan qeyri-müəyyənlik əlvan metallar bazarlarında qızıl olan tələbin də artmasına təsir edib. 1284 dolar kimi bağlaşan qızılın bir unsiya üzrə qiyməti 1287 dolara kimi bağlaşmaqla artım dalğasını 1300 dolar kimi də sürətləndirə bilər. Dünya bazarında neft də bahalaşır. Qara qızıla tələbin yüksək qalması, OPEC ölkələrinin hasilatın azaldılmasına dair razılaşma müddətinin gələn ilin sonuna kimi uzadılması gözləntiləri enerji bazarlarında neftin qiymətinin 64 dollara çatmasına əsas verib. Analitiklər neftin barelinin əlavə olaraq 66-68 dollara kimi də bahalaşa biləcəyini proqnozlaşdırırlar. Bütün bunlar dünya maliyyə bazarlarında ticarət edərək qiymət dəyişməsindən mənfəət əldə edən yerli vətəndaşlarımızın da sayını artırır. Sərmayə sahiblərinə təqdim olunan investor otağı platforması bir çox üstünlükləri ilə seçilir. Bu vətəndaşlarımız üçün mədaxil məxaric prosesinin sürətləndirilməsi məqsədilə, hesabların vahid məkanından idarə olunması məqsədilə investor şirkəti investor xidmətini təqdim edir. Investor xidməti investor şirkətinə məxsus layihədir və bu layihə çərçivəsində bu otaq vasitəsilə investorlar, traderlər bir məkandan bütün yatırım hesablarını avtomatik şəkildə idarə etmək imkanına, online şəkildə idarə etmək imkanına malikdirlər. Investor otağının digər üstünlüklərindən biri həftənin 7 günü 24 saat plastik kart vasitəsilə yatırım hesablarını mədaxil, məxaric prosesində etmək, qalan günlərdə isə bank köçürməsi ilə mədaxil prosesində etmək imkanı var. Artıq investor xidmətindən istifadə edənlər üçün dünya maliyyə bazarında baş verən son yeniliklər, analizlər və statistik məlumatlardan xəbərdar olmaq imkanı yaradılıb.